Salam değerli ve hörmətli Şəhid Analarına Yardım Fondu kanalının izleyiciləri. Hər birinizi salamlayıram, hər birinizi xoş gördük. Bilirəm, neçə gündür Şəhid Elnur qardaşımızın evindən çəkilişimiz yox idi deyə izleyicilərimiz dünənki canlı yayında mənə bildirdilər ki, evdən bir çəkiliş gəlsin. Və bir günləri ustamızla da danışmışıq. Murad usta da inşallah bir günləri gələcək. Yəqin ki, axşama çatacaq. Amma ona kimi də, yəni axşama kimi çəkilişsiz qalmayaq. Gedək evimizə bir baxaq. Görək, Şəhid Elnur qardaşımızın evində nə işlər görülür. Allah dəstək duran izləyicilərimizin köməyində dursun. Dəyərli Azərbaycan xalqım. Hər birinizdən artıq dərəcədə xahiş edirəm ki, köməyinizi göstərin, dəstəyinizi göstərin. Bu son aralar mən fikir vermişəm ki, istəyir canlı yayınımızda, belə istəyir də gün ərzində xalqımız sanki biraz bu işdə fəallığını itiribdir. Fəal olmaq lazımdır, dəstək olmaq lazımdır. Şəhidlər bizə görə şəhid olubdurlar. Bunu heç vaxt unutmaq olmaz. Və ona görə də hər birinizdən dönə-dönə xahiş edirəm ki, dəstək olaq. Kömək olaq, hər birimiz əlimizdən gələn qədərilə dəstəyimizi göstərək dəyərli izləyicilər. İnşallah yol aldıq. Gedirəm indi Şəhid Elnur qardaşımızın evindən olan görüntünü birazdan izləyək. Bəli, dəyərli izləyicilərimiz, gözəl dostlarımız. Gəldik, çıxdıq Şəhid Elnur qardaşımızın adına tikilən evə. Bəli, Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən dikilir bu evimiz Göyçay rayonunun Şəkər kəndində. Şəhid Elnur Məhərrəmov qardaşımızın ailəsi üçün. Hər bir kəsi dəstək olmağa çağırırıq. Hər kəs gəlsin, dəstəyini, köməyini göstərsin. Və bax, buradan da hava yaxşı istidir. Pəncərələr açıq, evimizdə bir samas qışı yekunlaşıb demək olar ki, bir dənə otaqlar qalxı olan pataloku hələ ağarmayıb. Onlar da ağardıb inşallah. Emulsiyalanmaq olar artıq. Yavaş-yavaş zamask işimiz başdı demək olar ki, yekunlaşıbdır. Görə indi Allah qoysa Murad usta da bir günləri gələcək. Sabahdan yenə evimizdə işlər davam edəcək. Görürsünüz artıq. Evimizin maşallah olsun xeylaq işləri gedibdir. Allah öz kömək olsun, Allah dəstək duran izləyicilərimizin canını sağ eləsin. Hər bir kəsi də bax bu gözəl işdə dəstək olmağa çağırırıq. Gəlin hamımız dəstək olaq, gəlin hər kəs öz dəstəyini, köməyini göstərsin. Hələ zamaskanın qurumayan yerləri var, alabula görkür. O da pəncərə açıqdır. Tez quruyacaq inşallah. Padaqoniklərin hamısı qoyulubdur. Yəni evin əsas işləri demək olar ki, görülübdür. Cüzi, amma vaxt aparan təbii ki, işlər qalıbdır. İnşallah həmin o işlər də tez bir zamanda yekunlaşar. Allah qoysa Allahın izniylə bax bu evi daha tez təhvil verərik. Şəhidimizin ailəsini daha tez yığarıq bu evə. Onlar da öz evlərində rahat yaşayarlar. Görək, qalan altpanlarımız var, profillərimiz var, həmin qalan o profillərlə də Murad usta həm şəhid lövhəsi yığacaq şəhid otağında, həm də ki patalokda şəhid otağında sport işıqları yığacaq. Allah canın sağ eləsin inşallah. Allah köməyi olsun. Demək olar ki otaqlarımız yavaş-yavaş yekunlaşır. Bir dənə mətbəximizin qalan iki dənə divarıdır. O da Ağdağla çıxacaq. Padaqonikdə görürsünüz qoyulubdur. Mətbəximizin görürsünüz, iki dənə divarı tam çıxıb, bir bax bu divarımız qalıb, bir də bu divar. İndi onu da usta inşallah ayın ikisi gələcək. Yəni burada heylə də bir çox iş yoxdur uzağı. Bu otağı belə zamaskadan çıxartmaq üçün ən uzağı bir 6 saat, 5 saat vaxt lazımdır. İnşallah onu da gəlib ustamız çıxardacaq Allah qoysa, hamamda da işlərimiz gedəcək. Hələ hamamın işlərindən öncə çalışırıq ki, əsas evin də işlərini yoluna qoyaq. Evin əsas o xırda para işi çoxdur. Ən vaxt aparan işimiz
pol işimiz olacaq. İndi gəlsin Allah Murad qardaşımızın canı sağ eləsin. O da Murad gəlib inşallah pol işinə də əl atacaq. Allah canını sağ eləsin. Allah köməyində dursun. Bir daha Murad qardaşımızın övladlarını Allah saxlasın. Allah qorusun ki Murad qardaşımız da belə gözəl xeyirxah işlərdə iştirak edir. Dəyərli dostlar, hər birinizi dəstək olmağa çağırıram. Hər birinizi kömək olmağa çağırıram. Gəlin əl-ələ verək, gəlin hər kəs öz dəstəyini, öz köməyini göstərsin. İnşallah hər şey yaxşı olar Allahın izni ilə. Siz lazımsınız. Sizin dəstəyiniz lazımdır. Bax bu tikilən ev sizin dəstəyinizlə, sizin köməyinizlə tikilir. Sizin dəstəyiniz, sizin maddi, mənəvi köməyiniz bu evin tikilməsində çox mühüm rol oynayır. Həqiqətən çox mühüm rol oynayır. Belə deyim, siz kömək olduqca bu evdə gedən işlər həddindən artıq tez gedir. Həddindən artıq tez gedir. Ona görə də siz gəlin kömək olaq, gəlin əlimizdən gələn dəstəyimizi göstərəyin. Bu evi də yekunlaşdıraq, bu ailə də yığışsın bu evə. Bu evlərdən sonra da hələ proyektlərimizdə çox işlərimiz var. Sabahları Şəki şəhərində Qazi Əfsələddin qardaşımız əmioğlu artıq Şəkidədir. Şəhid ailələrinin əlaqə nömrələrini götürübdür. İcra hakimiyyəti ilə danışıb, mərasim evi hazırdır. Şəki şəhərinin Axundu ilə də danışılıbdır. Yavaş-yavaş, yəni indilərdə bax, produktlar alınır. Sabahları verilən ehsan süfrəsində ümid edirik ki çox gözəl bir çəkiliş olacaq. Mən də yəqin ki sabahları orada olaram, oradan bir çəkiliş göstərərəm izləyicilərimizə. Bu axşam canlı yayınımızda hardasa 200 dənə dünənləri demişdim, like yığılmasa canını bağlamayacağım. Yəni tədbirimizi ona görə görək, günüzdən hamımız öz dostlarımızı, öz tanışlarımızı çağıraq, topalıyaq bir yerə. Onları da dəvət eləyək ki, axşam belə bir canlı olacaq. Gəlib canlı da onlar öz köməkliklərini göstərsin. Gəlib onlar da paylaşsınlar, eləsinlər. Yaxınlarını çağırsınlar, dostların, qohumların, qonşuların. Canımızın izləyici sayını artırmaq lazımdır. Yenə deyirəm, bu son vaxtlar biraz izləyici sayında aşağı düşmə müşahidə olunur. Bu da təbii ki, yol verilməz bir haldır. İzləyicilərimiz, bax görürsünüz, evimizin işləri ilə maraqlanırlar, girirlər canlıda, soruşurlar. Amma ən azından biz də istəyirik ki, hər gecə, hər axşam gəlib soruşsunlar. Gəlib hər axşam, belə deyək, video tələb eləsinlər. Gəlsinlər hər axşam desinlər ki, videoda nələr olubdur. İlk öncə günün ərzində çəkilən videonun təhlilini aparacağıq izləyicilərimizdən. Sonra növbəti iş gününün hansı işlər görüləcək, o barədə danışılacaq. Yəni, bunların hamısını hər birimiz nəzər almalıyıq. Artıq yavaş-yavaş da hava şəraiti isti keçir dəyərli izləyicilərimiz. Gözəl insanlar artıq deyəsən yaz özünü yavaş-yavaş göstərməyə başlayacaq. Çünki fevraldan sonra demək olar ki artıq soyuq havaları geridə qoymuş olacaq. Mart ayından önce yavaş-yavaş havalar isinəcək. Murad qaqamızın qayıdaq təzdənən işimizin görülən proseslərinə. Murad qaqamız bax bu otağımızın və bax o düz qarşıda gördüyünüz otağın polunu vurubdur. İki otaq vurulubdur, qalıbdır. Zal, şəhid otağı, ondan sonra kuxnamız, bir də bax bu otağımız. Bunların da inşallah belə deyim, polu vurulandan sonra zamaska çıxır, üzlənir. Qalıb bir dənə ondan sonra aboy, sonra qapıları qoyulmalıdır. Qapılar da Allah köməklərində dursun, təşəkkürümüzü bildiririk. Göyçaylı qardaşlarımızın dəstəyi gəlibdir. İnşallah Allah qoysa hər şey yaxşı olacaq. Allah böyükdür, Allah kərimdir. Əl-ələ verməliyik, hamımız dəstək durmalıyıq. Hamımız dəstəyimizi göstərsək, valla nə desəz eləmək olar. Tək ki dəstək olsun, tək ki birliyimiz həmişə bax belə əbədi olsun. Ondan sonra qalan hər bir şey öz yolunda gedəcək. Sadəcə bu günləri yenə xatırladıram ki, iş getməsə də evimizdə, ustamız yəni bu gün gəlir də, çəkilişsiz qalmayaq deyə bax bu çəkilişi sizlər üçün hazırlanmışam. İnşallah baxarsınız, bəyənərsiniz, öz dostlarınızla, tanışlarınızla paylaşarsınız. Evimizin işləri ilə də maraqlanan izləyicilərimiz də buyursunlar, otursunlar. Bax, belə qəşək yaxından izləsinlər, görülən işləri görüləcək ki, günləri
Həqiqətən devimizdə çox böyük işlər görülübdü. Çəkilişi yavaş yavaş yekunlaşdırıb artıq YouTube-a yerləşdirirəm. Xoş izləmələr, buyurun baxın. İnşallah hələ gözəl çəkilişlərimiz qarşıda olacaq inşallah.